Masallıda ölüm nəticəsindən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə köhnə Ələt Astara magistralının Masallı şəhər ərazisindən keçən hissəsində qeydə alınıb. Lənkəran rayon sakini Səmid Ağa Xudiyevin idarə etdiyi fəhlələr daşıyan zil markalı avtobus yol kənarında hərəkətsiz dayanan KAMAZ markalı yük maşınına çırpılıb. Hadisə şahidinin sözlərinə görə avtobus KAMAZ-ın arxasına sıxılmış vəziyyətdə qalıb. O bildirib ki, hadisə yerinə yaxınlaşandan sonra təxminən 1 saata yaxın yol bağlı olub. Əsas vəziyyətə dayanım yol noxasına. Sərnişin daşıma avtobusdakı arxadan gəlib, girib arxadan toqquşmuşdu yük KAMAZ-ı ilə. Elə bir ki, KAMAZ-ın arxasından sıxılmış vəziyyətə qalmışdı KAMAZ-ın arxasından. Sonra biz hadisə yerinə yaxınlaşandan sonra hardasa bir saata yaxın yol bağlı idi. Bütün qurumlar buradaydılar. Sonra köməklizat göstərdilər. Bu maşınlar birbirinə ayrı. Qəza nəticəsində avtobusda olan sərnişin Lənkəran rayon sakini Mailə Bayramova dünyasını dəyişib. Qəzanın baş verdiyi ünvana 5 təcili tibbi yardım briqadası cəlb olunub. 17 nəfər müxtəlif dərəcələ bədən xəsarətləri ilə Masallı rayon xəstəxanasına çatdırılıb. Onların vəziyyətinin stabil olduğu bildirilir. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin yaydığı açıqlamada bildirilib ki, Nazirliyin böhran vəziyyətlərini idarə etmə mərkəzinə Masallı rayonunda yol nəqliyyat hadisəsinin baş verməsi ilə əlaqədar xilasedici köməyinə ehtiyac yaranması barədə məlumat daxil olub. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, KAMAZ markalı yük avtomobili və zil markalı mikroavtobus toqquşub. 6 nəfər mikroavtobus da sıxılmış vəziyyətdə qalıb. Dövlət Yanğından Mühafizə Xidmətinin yanğı söndürən xilasedicilər tərəfindən həyata keçirilən xilasetmə tədbirləri nəticəsində 5 nəfər yaralı vəziyyətdə, 1 nəfərin meyiti nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.